Qaxda zəncirvari yol qəzası baş verib. Oxuzun bölgə müxbiri xəbər verir ki, hadisə nəticəsində 7 avtomobil bir-biri ilə toqquşub. Bunlardan ikisi yük, beşi isə minik avtomobildir. Hadisə nəticəsində yük avtomobillərdən birinin sürücüsü 31 yaşlı Zeynalov Ceyhun müxtəlif dərəcəli bədən xəsarətləri alıb. O, Qax rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.